Hardayıq? Möhtəşəm bir diyarda. Ərazidə, gözəl bir yerdə. Sənə bir dənə ev tapmışam. Baseyn də var. Ay axı. Villadır da onda. Villa çıxab dostlar satışa. Dövrünün villası. Harda? Zəmanəsinin bir. O Maşağada. nətər sahilənin o cavanlığı var idi. Məhəllədə hamı sahilə gəldi, sahilə də qocaldı. Mən Yox qocaldım. ay sənə. Elə Dövr bir sən gedir. qocasan, bir də mən. Dövr gedir da, dövr gedir. Kəmalə mahnısını oxuyaram ha. Yox, yox, oxuma, oxuma. Hardayıq? Maşdağa buzovun arasında, albalı 2-də. Albalıq Piştovkada. 2-də bir sotu 5000 manat təxir. Bir sotu 5000 manat kupça xüsusi mülkiyyət. Çıxarılış Yaşayış təyinatlı. 10 sot, 50 10 minə. sotu da kupçadadır. Bu gördüyün ev nədir? Hədiyyə. Hava Havayı. gözəldir. Çox Dostlar. gözəl. Meynələr var ha, üzüm meynələri. Dostlar, bunu çəkdik. Ev sahibi istədi satışını dayandıra. Bu dəfə tam real çıxardıb satışa. Alıb 2 yerə, 3 yerə, bax belə də bilərsiniz. Ətrafa da qalanda bax həqiqətən də çox gözəl yerdir. Semiçkanı burada çırtda at, semiçka məhsul Bir ya iki verir. otaqlı ev də var burada. Yəni əl gəzdir. Əl gəzdir, Yayda gir oturmağa. yaşa. Bax ətrafı da hamısı evlərdir. Nədir qardaş? Dövrünün villası. Geniş ərazidir. Alın 2 yerə bölün, 3 yerə bölün, 5 yerə bölün ay axı. Bizə neyləyin? Gəlin alın, maklerlər neyləyin? Özü çox gözəldir. Sevindirin. Ha, mənzərəsi Bunu da tək- sevindirin. Qurandan alın, razı qalın. Əxidən alın, Mən kimdən alın? istəmirlər, Razı qardaş. Mənə qalın. girirlər, yorumlar yazırlar. Elə bir mən neynəmişəm mən yazıq. Valla indi düz Axı həmişə belə düzə deyil də. ilişirlər də. Niyə belədir bilmirəm. Valla çalışın 050 yaxşılıq edin də, yaxşı yorumlar yazın insanların. Bir dənə könlünü takip, gətirin. bir dənə yorum dostlar. Bu qiymətə Azərbaycanda torpaq ev yoxdur belə bir yerdə. Düşən kimi də marşrut xəttidir. Yola cəmi bir 400-500 metr məsafədə. 500 olmaz Deyək amma ki, deyək ki bilsinlər. 500 olsun lap. Qiymət 050 olaraq dostlar, 50 min 50 manat manata ev 10 hədiyyə. sotu. 10 sotu, sotu 5000-ə ev də 050 hədiyyədir. 756 00 47. Al, günü sabahdan gəl gir yaşa bir evdir. Al, gir yaşa. 050 756 00 47.